Xaçman şəhərində fəaliyyət göstərən avtomobil təmir səhvlərindən biri müştərilərin diqqətini çəkmək üçün kreativ üsuldan istifadə edib. Şəhərin Rəşid Vəhbidov küçəsində yerləşən təmir səhvinin sahibi Rövşən Osmanov 2002-ci ildə köhnə Zaporojes markalı avtomobili dağlar üzərinə qaldıraraq uzaqdan görünməsini təmin edib. Avtomobil ilk baxışdan istismar müddətini bitirmiş nəqliyyat vasitəsinə oxşasa da, tanıtım məqsədi üçün istifadə edilənə dək işlək vəziyyətdə olub. Amma dayaqlar üzərində qaldırılan zaman çəkisi yüngül olsun deyə Zaporojesin motoru və digər hissələri çıxarılıb. Maşın dəmir konstruksiya qaynaq vasitəsilə bərkidilib. 2002-ci il idi o vaxtı. Yəni, fikirləşdik necə eləyək, neyini bir reklam xarakteri bir şey olsun, tanıtım bir şey olsun. Ağlımıza belə bir ideya gəldi ki, yəni belə bir maşın var. Getdik, götürdük maşını, gətirdik burada, rənglətdirdik, müəyyən hissələrini çıxartdıq. Qaldırdıq, qoyduq, gördüyünüz kimi, indi də bir dəqiqə reklam xarakterlidir. Gələn hamısı adla Zaporojes deyilən bir yer var, ora gəlirlər, yəni adı Zaporojes. İdeyanın gerçəkləşməsinə xərclənən vəsaitə gəlincə... O vaxtı 2002-ci ildə 300 min idi, indiki bizim 60 manat məbləğində pul edirdi. 300 min də o vaxtı yəni, yaxşı pul idi. Avtoservisin sahibi Rövşən Osmanov köhnə Zaporojesin sayəsində bütün regionda tanıdıqlarını və müştəri sarıdan körlük çəkməklərini bildirib. Cəbir Məmmədov, Emin Kərimov, Səs TV, Xaçmaz.